Telman İsmailov Montenegro vətəndaşlığı alıb. Bu məlumatı Maaş Telegram kanalı yayıb. Telman İsmailovun qardaşı Vaqif İsmailovun isə İtaliya vətəndaşlığı aldığını və ailəsi ilə birgə burada yaşadığı vurğulanıb. Telman İsmailovun vəkili Marina Rusakova isə RIA Novosti agentliyinin açıqlamasında vəkilinin hələ də Rusiya vətəndaşı olduğunu deyib. O, İsmailovun Montenegro vətəndaşlığı almasına heç bir reaksiya verməyib. Qeyd edək ki, Telman İsmailov Rusiya tərəfindən beynəlxalq axtarışa verilib. O, qətli və qanunsuz silah dövriyyəsində ittiham olunur. Rusiya qanunvericiliyinə əsasən, ölkə vətəndaşı eyni anda başqa bir ölkənin də vətəndaşlığını ala bilər.